Fars dilinin özelliklerinden biri ondan Allah iyinin gelmesidir. Bu dil özü ilə pak insanların ətrini daşıyır, deyə sözdə universitet müəllimi əlavə edib. O, ifrata vararaq iddia edib ki, dünyanın böyük şəxsiyyətləri Fars ədəbiyyatının bütün dünyadan üstün olduğunu, hətta Şahnaməni dünyanın ən möhtəşəm epikası kimi bütün milli epikalardan üstün hesab edirlər. Bir çox mütəxəssisin zəif və qısır dil adlandırdığı Fars dilinin bu qədər qabardılması şübhəsiz ki, İrandakı digər millətlərin dillərini kölgədə qoymaq və onların milli hissərini öldürməyə yönəlib. İsmail Azər, Şəfi Kənkani, Mahmud Əfşar Yəzdi, Cavad Təbatəbayi Fars dilini övdükləri qədər İrandakı digər dilləri aşağılayır və onlara nifrət bəsləyirlər. Bunun kökündə İranda qeyri-Fars millətlərinin oyanışı, Fars dilinin getdikcə zəifləməsi və digər dillərin güclənməsi prosesi dayanır.